Ümummilli lideri Heydər Əliyevi həm də jurnalistlərin dostu adlandırırdılar. Hazırda biz mətbuatımızın formalaşmasında ulu öndərin əvəzsiz xidmətlərindən danışacağıq. Qonaqlarımız isə həmin xoşbəxt jurnalistlərdir ki, ulu öndərlə ünsiyyətdə ola biliblər. Qonaqlarımız Milli Məclisin deputatı Qənirə xanım Paşayeva. Hoş gəlmişsiniz Qənirə xanım, sabahınız xeyir. Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin rəhbəri Tural Müseyibov. Tural müəllim, hoş gəlmişsiniz. Və Bakı Dövlət Universitetinin dosenti, ARB 24 Xəbər Departamentinin müdür müavini Aynur xanım Nəsirova. Aynur xanım, hoş gəlmişsiniz. Sabahınız xeyir, hoş gəlmişsiniz. Əslində biz sizin görüşləri izləyəndə biraz paxılığımız da tuturdu açığı. Nə deyim, yalnız gizlətməyəcəm bunu. Sizə o xoşbəxt jurnalistlərdən siz ki, olan dərdən görüşmüsünüz. Və müxtəlif görüşlərdə hər zaman xatırlanacaq. Mütləq bir xoş xatirə var idi. İstər şəkillərinizə baxdıqda, istər o görüşlərdən fragmentə baxdıqda. Qənirə xanım, alçanı niyə yemədiniz? Biz bir ailəyə də çevrilmişdik. O elə bir mühit yaratmışdı ki, biz elə bil özümüzü bir ailənin üzvü hesab edirdik. Və mən sizə səmimi deyim, yəqin ki, o səfərlərdə olan jurnalist həmkarlarımın hamısı bunu deyə bilər. Heydər Əliyevin Azərbaycanda mətbuat və medianın inkişafında və dördüncü hakimiyyət kimi güclənməsində və rolunda müstəsna və misilsiz xidmətləri var. Biz hamımız böyük bir məktəb keçdik. Bu məktəb sadəcə jurnalistika ilə bağlı belə deyək, bizim uğurlarımızda, nailiyyətlərimizdə özünün əksini tapmadı. Bu böyük bir məktəb idi ki, biz jurnalistikadan kənardakı fəaliyyətimizdə də, yəni jurnalistikadan ayrıldıqdan sonra da hər birimiz öz fəaliyyətimizdə öyrəndiklərimizin bizə nə qədər faydalı olduğunun çox fərqindəyik. Mənim xatırlayıram Amerika Birləşmiş Ştatlarına son səfərim. Biz bilirsiniz ki, həmişə ümummilli liderimiz Heydər Əliyev uzaq səfərlərdə, təyyarədə mütləq jurnalistlərlə görüşürdü, söhbət edirdi. Ümumiyyətlə, bütün səfərlərdə jurnalistlərin yemək yeməsindən tutmağa, necə onlar üçün şərait var, işləmə şəraiti var, hamısı onun xüsusi diqqətində olardı. Amma çox yorğun bir qrafikdən çıxıb Birləşmiş Ştatlara səfərə gedilirdi. Mən düşündüm ki, hər halda həmkarlarımın çoxu da belə düşüncədəydi ki, hamı da biraz da o özümüzdəki yorğunluqla mürgüləməyə başlamışdıq və düşünürdük ki, yəqin ümummilli liderimiz də biraz istirahət edər. Amma bir də gördük, o gəldi bizim jurnalistlərin olduğu zala. Təbii ki, biz hamımız ayağa qalxdıq, söhbət elədi bizimlə, müxtəlif mövzularla bağlı fikir mübadiləsi oldu. Mən dedim ki, cənab prezident, dedim, mən sizlə ekskluziv müsahibə eləmək istəyirəm. İstəyirəm ki, təkcə mənə müsahibəni verəsiniz. Mən düşündüm ki, hər halda Amerika Birləşmiş Ştatlarında bu səfər çərçivəsində çox gərgin bir qrafik var, görüşlər çoxdur. Bu mümkün olmaz, amma gələn tədbirlərin birində, yəqin gələn Bakıya qayıtdıqdan sonra bu nəzərə alınır. Biz görüşlərdən axşama doğru qayıdanda dedilər ki, cənab prezident sizi çağırır. Mənim o suallarım ətrafında daha dərindən Azərbaycan, Azərbaycanın keçdiyi yol, bizim artıq keçdi dediyimiz bəzi proseslərin əslində tam keçmədiyi, gələcəkdə nələrə daha çox diqqət etməliyik, Azərbaycan üçün ən önəmli təhdidlər, məsələlər nə ola bilər, ən qorxulu təhdidlər nə ola bilər, bunun qarşısında nələr etməliyik, bizim yanaşmalarımız necə olmalıdır və s. Azərbaycanın gələcək inkişafı da, gücü də bundan çox asılıdır ki, siz düşünməlisiniz ki, bizim hamımız üçün, hamımızın yəni maraqlarımız, özümüzün, ailəmizin hər şey Azərbaycan sözündən sonra gəlir. Hər şeydə öncə Azərbaycandır. Mən çətin günlər yaşadım, ağır proseslərdən keçdik. Amma mən həmişə bundan şərəf duydum ki, mən öz xalqıma, vətənimə, bütün həyatım boyu xidmət etmişəm və bugün də o xidməti davam etdirirəm. Bax, mənim Heydər Əliyevdən öyrəndiyim ən böyük o məktəbdə o xalqa, vətənə bu qədər böyük və təmənnasız sevgi və o xidmətdən qürur və şərəf duymaqdır ki, jurnalist fəaliyyətindən sonraki fəaliyyətimdə də mən hər zaman, bax, o örnək mənim üçün çox önəmli oldu ki, bir insan bütün ağırlıqları çiyninə götürüb, gərginlikləri çiyninə götürsün. Amma bundan heç zaman yoruldum, mən çox yoruldum və s. sözünü də demədən bundan qürur duya bilsin ki, o xalqına xidmət edib,
o vətəninə xidmət edib. Bizim həyatımızda hər görüşün fərqli bir məktəb kimi yeri rol olub. Şəxsən mənim üçün de, mən bilirəm mənim həmkarlarım üçün de. General xanım, düşünürəm hər bir jurnalistin böyük siyasi liderlə belə bir diyalog, belə bir müzakirə çox qürur vericiydi. Biz elə söhbətimizə Tural müəllimlə davam etmək istəyərdik. Az əvvəl General xanım da vuruladı ki, elə müstəqillik illərində də lider mətbuatla çox yaxından maraqlanır, çox sıx təmasda olurdu jurnalistlərin problemləri ilə, onların şəraiti ilə. Eyni zamanda mətbuatın insanlarını belə səfərbər etməyə, onları təşkilatlandırmaq, düşünürəm ki, bu özü bilik və savad və tələb edirdi ki, bu da ondan xəbər verir ki, ümumi lider çox yaxından maraqlanırdı mətbuatımızla, jurnalistlərlə. Siz öz xatirələrinizlə bağlı nə söyləyə bilərsiniz? Təşəkkür edirəm dəvət etdiyiniz üçün, məmnuniyyətlə. Qəna xanım da vurğuladı. Heydər Əliyev o qədər böyük dahi şəxsiyyət idi ki, onun qüdrəti, əzəməti, gücü hər kəsə bəllidir və həqiqətən də Heydər Əliyevin sayəsində böyük bir ailə komandası formalaşmışdı jurnalistlərdən ibarət. Onun diqqəti, qayğısını elə bir jurnalist ola bilməz ki, deməsin ki, mən onu hiss eləməmişəm. O komandanın içərisində, çəkilişlərdə olsun, müxtəlif tədbirlərdə olsun. Və biləsiniz ki, Heydər Əliyevin səfərlərində, görüşlərində, ona olan münasibətlər və çox belə deyim də, əzəmətli bir şəxslə danışanda ehtiyat eləyən liderlərdən fərqli olaraq Heydər Əliyev bizə o imkanı yaratmışdı ki, biz daha rahat, daha səmimi, bir sevgi dolu bir ortam yaratmışdı. Və bizlə o qədər gözəl bir əhatədə danışır, bölüşürdü. Siz bunu müsahibələrdən görmüşsünüz. Görüntülərdə öz övladı qədər əziz bilirdi bir hər bir kəsi. Və o ünsiyyəti də, bilirsiniz, biz öz doğmamız qədər istəmişik. Təbii ki, ölkənin prezidenti idi, rəhbərimizdi. Amma bizim bir başqa sevgimiz, bir əzizimiz qədər doğmalıq var idi. Bu belə olub hər birimizin. İçində də o duyğular var. Və xüsusi vurğulamaq istəyirəm ki, bizim Heydər Əliyevlə olan ünsiyyətimiz, Heydər Əliyevlə olan fəaliyyətdə, çəkilişlərdə, səfərlərdə, rəsmi və qeyri-rəsmi qəbullarda iştirakımız bizim hər birimizə mən deyərdim ki, Azərbaycan sevgisi ilə yanaşı və eyni zamanda dövlətçilik tərbiyəsinə aşılayıbdır. Və bir qədər əvvəl həmkarım Qəna xanımın vurğuladığı kimi bizim nəinki jurnalistika fəaliyyətimizdə hər bir kəsin, bu dəqiqə hər kəs müxtəlif sahələrdə çalışır, o təcrübə bizə, dövlətçilik təcrübəsi, dövlətçilik tərbiyəsi Heydər Əliyevin simasında bizə aşılanan o tərbiyə bizim fəaliyyətimizdə öz əksini tapır. Xatirələr şübhəsiz ki, boldu və o qədər gözəl xatirələr var. Mən onların bir çoxunu arxivləşdirmişəm, qeyd almışam, saxlamışam, yayımlamışıq da və çox böyük sevgi ilə insanlar tərəfindən də izlənib. Mən bilirsiniz, o əzəməti, o gücü, qüdrəti çox hiss eləmişik. Biz bir məqamı vurğulayacağım görüşlərində və bir neçə dəfə də qeyd eləmişəm. Mən deyərdim, fövqəl gücə sahib bir dövlətin general və marşallarından olan görüşdə qəbulda orada belə çox maraqlı bir məqam oldu. Dedilər, cənab prezident, bizim prezidentin sizin məsləhətinizə ehtiyacı var. Bilirsiniz, Azərbaycanın qüdrətini, təqdimatını Heydər Əliyevin rolu böyük olubdur. Onu biz, siz Azərbaycan bayrağı dalğalananda hansı hissləri keçirdirsiniz? Biz səfərlərdə, Qənərə xanım da, Aynur da vurğulayar, Nur xanım da vurğulayar ki, biz gözləyirdik Heydər Əliyevin o tərəfdən enişi, onun qarşılanmağı. O hissləri yaşamaq lazım idi, biz onu yaşamışıq. Bəli, biz xoşbəxt insanlarıq. Heydər Əliyev biz onu yaşadıb. Bəli. O böyük Azərbaycan idi, o qüdrət idi. Onun hər danışığı, hər ünsiyyəti, onunla olan münasibət, qəbullar. İnan bir gündə 6-7 saat qəbullar olurdu. Biz prezident administrasiyasında çıxmırdıq da orada olurduq bütün günü. Yazırdıq oradan. Heydər Əliyevin baxışları ilə biz elə bir baxışı hiss eləyirdik ki, artıq bəyanat verəcək. Biz o qədər rahat idi çalışmaq, o qədər bizi hiss eləyirdi. Çox sıx təmas, hardasa mövcud o dövrlər üçün medianın inkişafı məsələsi də var. Bu çox önəmli bir məsələdir. Bir mənalı, bir mənalı. Çatdırılması olsun, ötürülməsi olsun, jurnalistlərlə iş birliyinin təmin olunması məsələsi. Bunlar çox önəmli bir məsələdir. O dövrün etibarən Azərbaycanda bilirsiniz o gərgin bir dövrdə söz azadlığı, çox gərginlikləri oldu. Heydər Əliyev o çətin bir vaxta gəldi. Dağılan sərhədlərimizin bərpası, tək orada bir çox məsələ və burada söz azadlığının məhvi baş verirdi Azərbaycanda. Özəl televiziyalar, qəzetlər, yayımlar, filan bunlar. Heydər Əliyev Azərbaycanda tam rahat, bax, tam səmimiyyətimlə deyirəm ki, mətbuatımızın, azad mətbuatın inkişafında böyük rolu olubdur. Heç bir zaman apardığı biz hiss eləmişik, mümkün deyil. Bizimlə ünsiyyətdə biləsiniz, bir dəfə biz hiss eləməmişik ki, etiraf deyirlər hər bir kəs, bizə Heydər Əliyev tərəfindən deyilmi ki, bu materialı belə vermək lazım və yaxud da başqa cür. Bu sualı verin, ya bəli, verin. Ya bu sualı təyin edin, ya hər kəs rahat. Çox maraqlı yanaşmaq sualda var, rahat ol, bilirsiniz, bayaq vurğuladığım kimi də, bir qədər əvvəl dediyim kimi, o qədər səmimi bir ortam yaratmışdı ki. Və biz, bilirsiniz,
bizim o büyük bir əzəmət qarşısında bəli izləyirdi. Bizim verişləri izləyirdi. Məsələn, deyirdi ki, filan yadızdadır, Dural deyirdi ki, o filan proqrama belə baxdım, filan xəbərlərə baxdım. Talk show-larımız izləyirdi. Müsahibələr və biz artıq, mən sizə video təqdim eləmişdim, orada deyir, köklü sualınız varsa verin. O həm də bizi yetişdirirdi. Bilirsiniz, bir jurnalist olaraq da artıq puxtələşirsən və çalışırsan ki, sən Heydər Əliyevə sual verirsən və sən sualında daha da puxtələşməliydin, daha da inkişaf eləməliydin. O bizi məcbur eləyirdi ki, araşdıraq, inkişaf eləyək. Qətiyyən bizə qarşı qadağa, sıxıntı və bu bütün ümumiyyətlə Azərbaycan mətbuatına yazılı elektron kütləvi informasiya vasitəsində hamı söz əksini tapırdı. Biz bu cür qidalanmışıq, şərəfdir. Gəlin, o səmimi görüşlərdən birinin bir fragment izləyək, əziz dostlar. Təkrar söhbətimiz davam edəcək. Naxçıvanda buna dişləmə çay deyərlər. Bilirsiniz dişləmə çay nədir? Çoxlarınız bilmir. Dişləmə çay ondan ibarətdir ki, bir boğaza dişə qant qoysan ağzına, bir yekə istəsən çay içirsən. O vaxt, belə idi. Ama şimdi çay içenler böyle böyle yer ki çaydan çok kalp yiyorlar. Kekötü yok, kehli yok. Aşıda vaktiyle Ruslar buna kekot adı koydular. Ama bu otun adı kehli otu. Çay da kehli otu. Ama başında bana kek otu çay gördüm. Bir kek. Ne şey yok. Kehli otu. Bildiğin? Bir kek bir yüzde korktu ona göre. Bəli, bu kehli yiyen otu. Söğüt ağacının altında. Babamızda kehli otundan hazırlanmış çay, qan ve çok yaxşı da hava. Əslində söhbətə Nur xanım sizinlə başlamaq istərdik, davam etmək istərdik daha doğrusu. Biz hər bir görüşü ayrı-ayrıqda incələsək, biraz vaxtımız çatmayacaq. Amma bilirik ki, siz bugünləri həm də jurnalistikanın elmi tərəfdən araşdırırsınız. Ümumi lider Heydər Əliyevin Azərbaycan jurnalistikası üçün, bir onun tarixi üçün söz və mətbuat azadlığının təmin olunmasındakı xidmətlər bir tərəfdə. Amma bir də fərdi ünsiyyət, fərdi diyaloq və birbaşa mən jurnalistin yanındayım, mən doğru xəbərin yanındayım. Bax, bu mesajı hər görüşdə çatdırılması, bunun özü də bir jurnalistlər üçün stimul idi. Bəli, təbii ki, stimul idi. Mən sizə deyim ki, milli lider bizim hamımızı ayrı-ayrılıqda tanıyırdı. Hətta bizim durduqlarımız yerə qədər bilirdi ki, kim harada durur. Bir haşiyə çıxmaq istəyirəm. Bir dəfə hava limanındaydıq, gəldi və müsahibə başladı. Müsahibə başlayanda bir o yana baxdı, bir bu yana baxdı. O vaxtda kinostudiyanın bir operatoru var idi, yaşlı bir operatoru idi. O mənə imkan vermədi, yəni ayağını belə qoydu qabağa, imkan vermədi ki, mən keçim sol tərəfində dayanım. Baxdı o yana, baxdı bu yana. Bir də belə baxanda dedi ona ki, çəkil qızın yerindən. Və o qədər mənə yaxşı təsir elədi ki, yəni hər birimizi bilirdi ki, bu sualdan sonra başqası sual verəcək. Yəni, özü tənzimləyirdi. Biz müsahibə götürürdük, amma milli lider özü tənzimləyirdi ki, kim çox sualı, bir nəfər çox sual verməsin və yaxud hamı sual verə bilsin. Bu baxımdan mən həmişə auditoriyada da hər zaman uşaqlarla, tələbələrlə danışanda da bu nümunələri gətirirəm ki, bu milli lider bizə doğrudan da hər bir həm tələbələrlə operativ olmağı öyrətdi. Həm bizə məsələyə yanaşmanı öyrətdi. Tural da bayaq qeyd elədi ki, bizə deyirdi ki, araşdırın, kimin köklü sualları var. Köklü sualınız varsa verin. Artıq biz burada səhti suallar verməkdən yayınırdıq, araşdırırdıq ki, biz gedirik, görüşə gedirik. Biz nə hadisələr baş verib, necə hadisələr baş verib, biz necə yanaşaq, hansı sualları verək. Və bu baxımdan çox maraqlı keçirdi. Amma kadr arxası söhbətlər də az deyildi, deyil mi? Orada əsas məsələlər nə idi, nələr danışılırdı, nələr müzakirə olunurdu? Mən Naxçıvan səfəri barədə danışmaq istəyirəm. Biz Naxçıvana... Çünki şəkilləri indi təqdim edirik söhbət əsnasında. Görürük ki, bu görüşlər olur, bu tədbirlərdən sonra mütləq görüşlər keçirilirdi. Naxçıvan səfərində biz getdik, adı oturduq, səfərdi, görüşlər oldu, çıxdıq. Ali Məclisin qarşısında bir ağacın altında durduq, gözlədik, çıxdı. Xatirə şəklimiz də var. Xatirə şəklimiz də var, bəli. Çıxdı, belə baxdı, gördü ki, hamımız durmuşuq. Gedirdi, sonra qayıtdı. Dedi ki, bunlar sözlü adama oxşuyurlar. Gəldi, nə olub?
Kim deyib xətrinizə? Dedi, cənab prezident, siz gedirsiniz bata-bata, amma bizi aparmırlar. Yəni, nəyə gətirmək istəyirəm sözümü? O qədər səmimiydik ki, gün ərzində bəlkə bir 3 saatımız, 4 saatımız bir yerdə keçirdi. 6-7 saat, daha çox. Ən azı bir yerdə keçirdi və bütün suallarımıza biz cavabı alırdıq. Yəni, başqa adam lazım deyildi ki, münasibət bildirsin rəsmi. Cənab prezident, biz... sualımız var və o sualı aydınlıq gətirirdi. Bir dəfə səfərə gedəndə müsahibə verirdi, geri dönəndə müsahibə verirdi. Yəni elə bir an olmurdu ki, bizim Heydər Əliyevlə ünsiyyətimiz olmasın. Də hər gün qəbullar olurdu. Bugünkü inkişafın kökündə o dayanır. Hər birimizin ad-ba-ad çəkilirdi, reportajımızdan fikir bildirirdi, istat gətirirdi. Bu artıq bizim üçün də biz daha yaxşı işləməyə çalışırıq. Sizin üçün motivasiya idi. Bəli, bir mənalı. Biz onun üçün çalışırıq. Biz vətəndaş məsələsini vuruluyoruz. Sankt-Peterburqda Nizami Gəncənin abidəsinin açılışı şərəfi yadınızda diasporla görüş keçirildi. Hər çıxışında, orada diaspora bugünə qədər də var, kadrlarda da var o. Deyirdi ki, hər bir Azərbaycan, deyirdi, sizin hər birinizin üzərinə bir yük düşür. Burada deyir, hər biriniz tək olaraq bütün Azərbaycanı təmsil edirsiniz. Vicdanla çalışın, vicdanla xidmət edin, düzgün danışın. Çünki sizin hər bir hərəkətiniz, hər bir fəaliyyətiniz Azərbaycan olaraq görsənir. Bu qədər Azərbaycanı sevirdi, bu qədər vətəndaşını sevirdi, jurnalist. Və bizə də imkan yaradırdı. Biz bütün o prosesləri işıqlandırmaq, onun içində olmaq, siyasi proseslərdə, ictimai xadim kimi yetişmək o qədər bizə böyük imkanlar yaradıb ki, biz hər birimiz Heydər Əliyev ruhu qarşısında baş əyirik. Bəzən elə olurdu ki, biz sualı heç planlaşdırmırdıq ki, biz bu sualı verək. Amma baxırdıq ki, görüşdə o bizə tərəf doğrudan da baxır ki, yəni bu məsələ qaldırıldı, siz bu sualı soruşun. Biz kontaktlarımız var idi, göz kontaktlarımız var idi. Bir-birimizi o qədər gözəl başa düşürdük ki, bir baxışı bəs eləyirdi ki, biz nəyisə soruşaq, nəyisə öyrənək. Biz sizlərin təşəkkürünüzü bildiririk. Çox sağ olun. Bugün gəldiniz, bax, xoş xatirələri dilə gətirdik. Təşəkkür edirik, çox sağ olun. Dostlar bizimlə bərabərdir, əziz tamaşaçılarımız. Sizə bir səhər davam edir, sabahınız xeyir.